Köçəryan bildirib ki, Azərbaycan tərəfi erməni torpaqlarını hər an azad eləyə bilər və Ermənistan torpaq itkisi verə bilər. Sizcə bu mümkündürmü? Əgər Rusiya kənarlaşsa təbii ki, mümkündür. Təbii ki, mümkündür, amma Köçəryan onu haqlı olaraq demir. Çünki hələli Rusiya əlini Ermənistanın üzərindən götürməyib. Köçəryanın fəallaşmasının səbəbi Rusiyanın Paşinyanla narazı olması, Paşinyan qarşı süni təzyiq vasitələri yaratmasıdır. Köçəryan da dediyi Ermənistan daxili ictimai rəyinə hesablanmış, xüsusən Qarabağ mafiyasının, Qarabağ klanının itirilməkdə olan hakimiyyətin saxlanması, qorunması və yaxud bərk olunması üçün ortaya atılmışdır. Bu hakimiyyət daxili, daha doğrusu Ermənistan daxili siyasi mübarizə alətidir, tezisidir.